Bugün mən səni gördüm. Salam vermək istədim. Üzünü yana tutdum. Söylə, illərdən bəri qəlbimizin bir doyub, bir vurduğu illəri. Axı nə tez unutdun. 5 ildə gözümüzdən axan o qanlı sellər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını qorxuya mı dəyişdin? Yoxsa sən öz əhdinə aid qarına ağıldın? O qədər yaxın ikən, o qədər uzaq oldun. Şirin gülüşlərimiz, acı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən neynədin? Bir düşün. Yalnız indi anladım. Ah, sən daha mənim üçün əl çatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qop ey tufan, əs ey yel, xəzəl olum tökülüm. Düz 5 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm. Bəs nə oldu? Bu həsrət bir salama dəymədi. Getdin, dalınca baxdım. Can ayrıldı canımdan. Sən necə etinasız ötə bildin yanımdan? Ah çəkdim. Başım üstə yarpaqlar əsdi gülüm. Sənin qəlbin əsmədi. Arxına da baxmadım. Niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız de, bu mu? Deyilməmiş o salam əlvidamız oldu mu? Sən mənə zülüm eylədin. Mənə zülüm yaraşır. Bir salama dəyməyən, eşqə ölüm yaraşır.